значит, он прожил свою жизнь не зря. Я могу это сказать. А я сказал правду, значит, я прожил свою жизнь не зря. This is journalist and editor Enyula Fatulayev. These pictures were shot in 2007. At that time, the Azerbaijani editor was trying to find the murderer of editor-in-chief Elmar Husseinov. Elmar was killed by unknown hitmen in this apartment building in Baku, the capital of Azerbaijan. Силы, ну, он еле-еле дошел до своей квартиры. Дошел до своей квартиры, прислонился и, значит, его члены, значит, его семьи, его домашние, супруга, отец, они открыли когда дверь, и он упал прямо в квартиру, на порог этой квартиры, на порог своей квартиры. After Enyula gave this interview, he was arrested by the Azerbaijani Secret Service and thrown in jail. He had to face court because of his journalism. The authorities said his articles were defamatory, untrue, and could lead to terrorism. In two court cases, he was sentenced to 8.5 years in prison. International human rights organizations, following the cases, have characterized them as ridiculous. We have participated in the trial, to monitor the trial, to show that we as internationals have an interest and that it's unacceptable that journalists are imprisoned in Azerbaijan. They should not be imprisoned for what they say, and if they criticize government, you should allow them to do that in a democratic society. Azerbaijan is one of the world's largest oil and gas producer nations. The Norwegian state-owned oil company, Statoil, has invested more than $3 billion in the oil industry here. This is Statoil's largest investment outside Norway. But Azerbaijan's oil wealth has only been for the people in power. This oil nation is being run like a family business by the Aliyev family. Today, Azerbaijan is one of the most corrupt countries in the world. After the fall of the Soviet Union in the early 1990s, the former KGB agent Haydar Aliyev came into power. After his death in 2003, his son, Ilham Aliyev, became president. The imprisoned journalist, Enyula Fatulayev, has written numerous articles about the government's corruption. His articles have been published in his own weekly and daily newspapers. Görünen, yani başka insanlar o görüp danışabilmeyen meselelerden o cesaretle danışır ve hak sözü deyir ve bu respublikada yalana, korrupsiyaya, kohumbazlığa, tayfaçılığa karşı çıkır.
Eynullah'ın ancak jurnalistik faaliyetine göre mahkemelere çekilip, öz hesablamalarına göre bu axırıncı mahkemesi 34. mahkemedir. The Aliyev family have kept their power by falsifying elections. They have also built a brutal security force. They strike out against every opposition. Here, during the elections in 2003. The case against journalist Eynullah Fatullayev has also brought consequences for his parents. His father, Emin, and mother, Gulia, have been fired from their jobs due to their son's articles. Ben 20 yıl Bakı Zərgərliyi Zavodunda fəaliyyət göstərmişəm. Ben bu sahədə mütəxəssisəm. 1999-cu ilin dekabr ayında məni müdiriyə çağırıb və 10 dağın içində məni demək olar ki işdən qovdular və mənə belə bildirdilər ki sənin işdən çıxmağı tələb edir Milli Təhlükəsizlik Nazirliyi. Mən sual verəndə ki niyə görə, dedilər oğlun jurnalistdir, buna görə səni işdən azad etməliyik. Eynullahın anasını da o ərəfədə azad etdilər. O müəllimə idi, rus dili müəlliməsi orta məktəbdə. Onu da o ərəfədə azad etdilər. Və bu 1999-cu ilin dekabr ayında idi. In 2006, Emin's father was kidnapped. He wasn't freed until Eynullah suspended publication of his newspaper for a few days. In 2007, 16 agents from the Azerbaijani security force ransacked the house of Eynullah's parents. The agents were looking for evidence against their son, who at the time was living there. Bu MT'nin işçileriydi. Onlar geldiler, deməli, bizim eve geldiler burada axtarışa, axtardılar. Mən onlardan soruşdum, siz nə axtarırsınız deyin, onlar mənə heç nə demədilər. Başladılar, deməli, evi axtarmağa. Eynullahın bir çox, deməli, bu albomlarını apardılar və Eynullahın bir çox, deməli, vizitkaları var. Mən onları da size göstərə bilərəm. Bir baxın, Eynullahın dünyada bir çox tanışları var. Eynullahın vizitkaları aparmışdılar MT ilə. Yəni, bunların hamısını araşdırdılar. Birinci sizin MT ilə gelmişdi. MT ilə aparmışdılar. Bax, sizin görürsünüz, bu sizindir. Erling Borgen. Many of the court cases against Eynullah Fatullayev have been followed by international organizations from around the world. Human rights organizations, journalist associations, and freedom of expression organizations are a few demanding the release of the Azerbaijani journalist. Ama yüz minlerle mektuplar gelir, açıkçalar gelir Eynullah'a. İnsanlar Kanada'dan tutmuş Yeni Zelandiya'ya kadar, Norveç'ten tutmuş Cənubi Afrika'ya kadar, sade insanlar, din adamları, uşaq bağçalarından. Bəli, bu insanlar bilir. Bunlara çatıb ki, yani düzgünlük uğrunda belə bir cavan oğlan belə bir əziyyətlər çəkir.
Yani 100 mini keçip evde olan meşdublar, siz de burada şahidi oldunuz onun. Ama hiçbir təsiri yoktu. Freedom of expression in Azerbaijan. In its most spectacular way, this can be seen in the fact that we have journalists and editors in prison in this country. We have an editor, a brilliant editor, who was murdered, and his death has not been investigated in any proper manner yet. İşdən ayrılırdı, əməkdaşlar artıq evə gedirdilər. Nömrənin hazırlanması, gündəlik Azərbaycanın hazırlanması başa çatırdı. Bu zaman mən pəncərədən səs eşitdim. Əməkdaşlardan biri qışqırdı ki, Üzeyri vurdular. Və biz qaçdıq, Üzeyir qanın içində idi bütün. Və hətta qaçan adamları mən uzaqdan gördüm və xeyli arxasınca qaçdım. Amma uzaqlaşmışdılar. Və Üzeyirin deməli qanlı şəkildə o vəziyyətdə vurulması bizə xəbərdarlıq idi ki, qəzeti bağlayıb, yəni getməlisiniz. Thanks from all of us, Azerbaijan. That was the front page of the last edition of the newspaper Einala Fatulayev owned and ran. Eight of his colleagues are still waiting for his release from jail. Most of them are living from hand to mouth. Some are unemployed or have taken freelance jobs that pay minimum wage. Kuzunda bize IŞİD idarəsindən geldiler ki, IŞİD'inizi yoxlamalıyıq nəsə və çıxıb getdilər birazdan bunlar. Sonra qayıtdılar ki, sizdə IŞİD'lə bağlı problemlər var, ofisi bağlamalıyıq. Mən təbii ki, imkan vermədim heç cür, yəni burada iş gedir. Qapıdan içəri onları buraxmadım, daha sonra çıxartdım ki, biz iş gedir, sabah biz bunu aydınlaşdırarıq. Səhər tezdən deməli, bizim redaksiyanın qapısına bir kiçik maşında, yük maşınında qum gətirdilər. 6-7 kisə deməli, sement gətirdilər və bəlkə də 30-40 dənə nazik armaturlar gətirdilər ki, bina uçur. Bu bizim yerləşdiyimiz, ofisimiz, yerləşən bina uçur. Bu bina səhv qəbul olunub, təzə tikilmiş binadır. Bu binada uça bilər, siz buradan çıxmalısınız. Və bundan sonra bizim redaksiyamızın bağlanması üçün ora qüvvələr toplandı. Əvvəl yanğın söndürənlər gəldilər. Deməli, Fövqəladə Hallar Nazirliyinin qüvvələri ilə bir yerdə, hərbi qüvvələri ilə bir yerdə. Sonra polis gəldi. Polis gəldi və orada bizim redaksiyanı zorla 2 gün ərzində möhürlədilər və bizi redaksiyadan kənara atdılar. Ki biz redaksiyaya girə bilmərik və qapının ağzına da əskərlər qoydular. These are the offices of the only opposition newspaper in Azerbaijan today. The editor-in-chief, Ganimat Zahid, has been in prison for almost 3 years because of his journalism. He has also been actively involved in the case against Enula Fatulayev. Bu Qartal, deməli, 2009-cu il sentyabr ayının 8-də həbsdə olan jurnalist Einullah Fətullayevin Azadlıq qəzetinə elə belə də yazıb, fədakar azadlığa məhbus Einullah Fətullayevdən Azadlıq qəzetinə göndərdiyi bir hədiyyədir. Həmin vaxt mən həbsdə idim, bu barədə məlumatlıydım və bilirdim ki, Azadlıq qəzetinin kollektivi bunu böyük fəxr və qürur hissi ilə qəbul etmişdilər. The original offices of Azadlıq were a meeting place for the opposition movement in Azerbaijan. One day, they were forced out of their offices.
Son illərdə, məsələn, bizim ofisdən məhrum olunmağımızı, ofisdən zorla çıxarılmağımızı 2006-cı ilin noyabr ayında bizə qarşı törədilmiş ən pis hadisə kimi qiymətləndirirəm. Həmin ərəfədə mən hətta 17 gün davam gətirə biləcəyim bir aclıq aksiyası da keçirdim. O zaman dünya mediasının yerli və beynəlxalq ictimai təşkilatlarının diqqət mərkəzində oldu bu hadisə. Bizi sadəcə olaraq zorla ofisdən çıxarıb, bax, indi gördüyünüz bu balaca darısqalı yerə zorla yerləşdirirlər. It stinks of mold and sewage. The place is depressing. All the journalists working here have been harassed by the regime. Pis rəftarla qarşılananların mənə gəlir ki, ümumiyyətlə statistikası yoxdur. Bunu hər kəs hiss edib. Azadlıq gəzisində işləyən hər kəs bu və ya digər dərəcədə təzyiqlə qarşılaşıb. Mən həbs olunandan sonra bizim qəzetin iki əməkdaşı hətta ölüm qorxusu altında ölkəni tərk etməyə məcbur oldu. Bu, Aqil Xəlil və Fikrət Hüseynlidir. Mən həbs olunana qədər isə bu qəzisin əməkdaşı Mirzə Sakit qurama bir ittihamla həbs olunmuşdu. O, üç ilə qədər həbsdə yatdı. Yəni, bu, mənim yaxın tarixdə xatırladıqlarımdır. Salam, efirdə Azadlıq Radiosunun İşdən Sonra proqramıdır. İşdən Sonra, Azadlıq Radiosunda. The Norwegian human rights activists Berit Lindemann and Anna Tusvig Bonde are participants in a direct broadcast show on Radio Liberty. This foreign-owned radio station was the most popular radio station on the local FM band in Azerbaijan. In 2008, the authorities decided that this station, along with BBC and other foreign stations, could no longer broadcast. Now they have to rely on the internet. İşten sonra, Azadlı Radyosu'nda. We have had several meetings here, and we also attended a trial of Enula Fatulayev yesterday. We regret that the government of Azerbaijan do not accept and follow the European Convention for Human Rights. Radio Liberty has constantly followed and monitored the case against imprisoned Enula Fatulayev. İşten sonra, Azadlı Radyosu'nda. Dövüş de var. Bu dördüncü cümle. Yani jurnalist faaliyetim ərzində, o ilə ərzində olur. Yani hem hükmü hem de mən cümle işlerimi birlikte As a consequence, the editor-in-chief of Radio Liberty has been questioned by the Azerbaijani Secret Service. She had to explain her journalism. The police just grabs the camera and erases everything. It's becoming very dangerous, you know, to go to the... You go to cover the court trial, and you want to shoot people in front of the court who have something to say about this. And police comes and uses physical violence against you. You have freedom of expression, but it's for one person. If you don't talk to anyone, you have this freedom. So that's a peculiarity of the. In March 2010, the European Court of Human Rights in Strasbourg declared Enula Fatulayev innocent and decreed that he should be released immediately. But the government could not care less. This judgment is a very clear one, where the country is held to be in violation of Article 10 on freedom of expression. It's unanimous. And it means that the court follows up also by saying that the defendant should be released immediately. It's 6-1 vote, but nonetheless, the normal procedures would be to release the man immediately, and then, if need be, to ask the court to look at it in a grand chamber. Editor Elmar Hisenov was murdered in 2005. Every year, on World Press Freedom Day, the 3rd of May,
Many journalists and people from the opposition movement gather at his graveside in Baku. In 2010, this memorial was also used to highlight the case against Einullah Fatullayev. For years, Fatullayev has tried to find Elmar's assassins. На протяжении 8 лет Эльмар Гусейнов занимался независимой журналистикой в Азербайджане, и он основал очень популярный в азербайджанском обществе журнал «Монитор», который пользовался очень, повторяю, большой популярностью. This interview with Einullah Fatullayev about the murder of the independent editor was done in the winter 2007. He was arrested shortly thereafter and has been in jail ever since because of remarks like these. Как вы знаете, вот уже 13 лет в Азербайджане власть захвачена кликой коррупционеров, которые уничтожают азербайджанскую государственность, грабят национальные природные богатства этой страны и насаждают здесь монархическую систему управления. То есть правящий режим, он пустил все методы давления на Эльмара, чтобы как-то сломать этого человека. Но им не удалось изолировать Эльмара, им не удалось покончить с ним, скажем. В рамках, поэтому им ничего не оставалось, как его убить. The former Prime Minister of Azerbaijan agrees with the European Human Rights Court in Strasbourg that Einullah Fatullayev is innocent. Bu bir mənalı şəkildə, yəni Einullah'ın jurnalist fəaliyyəti ilə və redaktor olduğu qəzetlərdəki hakimiyyətin əleyhinə iqtidardakı yüksək vəzifəli şəxslərin o cümlədən prezident İlham Əliyev olmaqla onun fəaliyyətinin tənqidinə yönəlmiş yazılara görə bir intiqam və qisas almaq kimi dəyərləndirdik. Bundan başqa Einullah elə bir nümunə göstərirdi ki, bu bütün digər Azərbaycan jurnalistləri, qəzetləri və digər media vasitələri üçün bir örnək idi. Çox ciddi bir nümunə idi və bu nümunədən hökumət qorxdu və When it was certain that the Einullah Fatullayev case was accepted by the European Human Rights Court in Strasbourg, the Azeri government found another solution. The government said that they found 0.23 grams of heroin inside of one of Fatullayev's shoes. Once more, he was taken to court, this time charged with the possession of narcotics. The case against him was tried in a district court in May 2010. Bu qurama birikdi. Einullah narkotik istifadəçisi və narkotik saxlayan deyil. Einullah ancaq cəza çəkmə müəssisəsində qələm karandaş saxlayıbdı, kitab saxlayıbdı. O qələm karandaş da ona yazmaq üçün lazım olubdu. Biz yəni narkotiki обнаружили и не взвешивали. Потому что они заранее уже сами положили. Понимаете, да? Уже сами вес знают. И взяли, и отправили. Да, да. И поэтому они вызубрили. Им дали, вот они все выучили вот наизусть. И все это говорят, как попугаи. Как попугаи, они вот это одно и то же говорят. Понимаете? Вот в чем дело. Мен bugün onları çok görmüşüm. Ve bunun da nece biteceğini bilirim evvelce. Buna fark vermişsin. Siz gelirsin. You can speak. Yoksa o ulaşmaz diye. I would like to say that it's this situation reflects the real political situation in Azerbaijan and
Söndürün aparatı. Tamam. Bes. Şey.